Fransa yüksək intensivlikli müharibəyə hazır olmalıdır. Qəzər Xəbər Liberation nəşrinə istinadən xəbər verir ki, bunu Fransa prezidenti Emmanuel Macron deyib. Onun sözlərinə görə Fransa kosmosda və kiber məkanda yeni növ münaqişələr qarşısında çevik olmalıdır. Fransa lideri silahlı qüvvələrdə ehtiyatda olan əsgərlərin polis və jandarma qüvvələrinin sayının 2 dəfə artırıldığını açıqlayıb. Macron bununla yanaşı seçki kampaniyası zamanı Fransanın 2025-ci il müdafiə büdcəsinin 50 milyard avro olacağını bildirib. Hazırda bu rəqəm 40 milyard avrodan çoxdur.